Beynəlxalq yarış Olimpiya oyunlarının gümüş mükafatçısı Rəşid Məmmədbəyovun xatirəsinə həsr olunub. Turnir iki mərhələdə təşkil ediləcək. Finaldan öncə idmançılar zona yarışlarında qüvvəsini sınamalı olacaq. Artıq Lənkəranlı Yunan-Roma güləşçiləri bir neçə gündür hazırlıqlara başlayıb. Yarış öncəsi olduğundan komanda əsasən texniki-taktiki hazırlıqlara üstünlük verir. Yeniyetmələrin mübarizə aparacağı beynəlxalq turnirin zona yarışları 2 gün davam edəcək. O yarışda 10 idmançı ilə təmsil olunacaq. Deməli 42 kiloqramda başlayır. Ən ağır çəkili idmançımız da 74 kiloqramdadır. O bu çəkilərdə inşallah Lənkəranı təmsil edəcək. Beynəlxalq yarışda qüvvəsini sınayacaq Lənkəranlı Yunan-Roma güləşçilərinin sırasında titullu idmançılar da var. Onların əksəriyyəti Respublika çempionatında dəfələrlə fərqlənmiş güləşçilərdir. Çempionatın final mərhələsi isə oktyabrın 24-ü və 25-i tarixlərində olacaq. Elnur Ələkbərov, Vüsal Ələkbərov, Lənkəran.